Gədəbəydə qadınlardan birinə göz yaşardıcı qaz tətbiq edilməsi faktı üzrə xidməti yoxlama aparılır. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin yaydığı məlumatda bildirilib. Qeyd edilib ki, bu gün günorta saatlarında Gədəbəy rayonunun Söyütlü kəndində bir qrup şəxs kənd ərazisində inşa olunan süni gölün tikintisinə qanunsuz müdaxilə edib. Həmin şəxslərlə dəfələrlə xəbərdarlıq edilməsinə, izah edici söhbətlər aparılmasına baxmayaraq, onlar qeyd olunan əraziyə toplaşıblar. Onlar polisin qanunlu tələblərinə qəsdən tabi olmayaraq, daşla, küt alətlərlə bir neçə fəhləyə xəsarət yetirib və polis əməkdaşlarına qarşı müqavimət göstərməyə cəhd ediblər. Görülmüş tədbirlərlə qanunsuz aksiyanın iştirakçıları ərazidən uzaqlaşdırılıblar. O ki qaldı, video görüntülərdə polis əməkdaşlarının qadınlardan birinə göz yaşardıcı qaz tətbiq edilməsinə, bununla əlaqədar Daxili İşlər Nazirliyinin bir qrup əməkdaşı Gədəbəy rayonuna ezam olunub, həmin fakt üzrə xidməti yoxlama aparılır. Xidməti yoxlamaların nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək deyə Daxili İşlər Nazirliyinin məlumatında qeyd olunub.